Salam, radyomuzun 304-cü sonuncu sayımızda hoş gördük sizləri. Sizinlə mən 6B sinif şagirdi Əliyeva Nuraydı. Mövzumuz Milli Qurtuluş Gününün yaranmasına həsr olunmuşdur. Ümumli lider Heydər Əliyevin 1993-cü il iyunun 15-də Azərbaycanda hakimiyyətə qayıdışı dövlətçilik tariximizin şanlı səhifəsini təşkil edir. Qədirbilən xalqımız böyük xilaskarının xidmətlərini unutmur və 15 iyun Milli Qurtuluş Gününü hər il yüksək əhval ruhiyyə ilə qeyd edir. Bəzi tarixi günlər xalqın gələcəyini müəyyən edən böyük başlanğıcların əsasını qoyur. Tariximizə Milli Qurtuluş Günü kimi daxil olan 1993-cü ilin 15 iyun gününün mahiyyətini hamımız sevgilərlə yaşayırıq. Milli Qurtuluş Günü böyük ictimai, siyasi və tarixi əhəmiyyətə malik gündür. Vətənini, xalqını sevənlər, çətin günlərin ağrılarını, dəhşətlərini yaşayanlar, hadisələri görənlər üçün 15 iyun əsl Qurtuluş Günü Azərbaycan dövlətçiliyinin ölümdürüm mübarizəsinin tarixidir. 1991-ci il oktyabrın 18-də Azərbaycan Respublikası müstəqilliyini elan etdi. Əsrin əvvəllərindən fərqli olaraq bu dəfə müstəqilliyin ömrü əbədi olmalı idi. Müstəqilliyin ilk illərində ölkədə özbaşınalıq hökm sürürdü. Orduda vəziyyət ağır idi. Erməni təcavüzü güclənirdi. Azərbaycanda hakimiyyət boşluğu yaranmışdı. Bu dövrdə gərginləşən siyasi vəziyyət, əhalinin ağırlaşan sosial durumu ölkəni bu bəlalardan xilas edə biləcək, xalqı öz arxasınca aparmağa qadir liderə ehtiyac olduğunu şərtləndirirdi. Cəmiyyətin bütün təbəqələri əmin idi ki, yenicə müstəqillik qazanmış ölkəni düşdüyü ağır və dözülməz vəziyyətdən çıxarmağa qadir yeganə şəxsiyyət Heydər Əliyevdir. Əslində, bu bütün xalqın ürəyinin səsi idi. Xalqın təqibli tələbi ilə hakimiyyətə qayıdan Heydər Əliyev iyunun 15-də Azərbaycan Ali Sovetinin sədri seçildi. Bununla da ölkədə uzun illər davam edən gərginlik və qarşıdurma səngidi Respublikamız vətəndaş müharibəsindən və parçalanma təhlükəsindən xilas oldu. Sonralar ümumli lider Heydər Əliyev müstəqilliyimizin bu mərhələsini belə xarakterizə edirdi. Azərbaycan böyük təhlükə qarşısında idi. Çünki Azərbaycanın müstəqil yaşamasına əleyhinə olan həm daxildəki qüvvələr güclü idi, həm də Azərbaycan kimi böyük coğrafi strateji əhəmiyyətə, zəngin təbii sərvətlərə malik olan ölkənin tam müstəqil olması başqa ölkələrdə bəzi dairələri qane etmirdi. Ermənistanın Azərbaycana etdiyi təcavüz və bunun nəticəsində Azərbaycanın zəifləməsi, məğlubiyyətə uğraması, ikinci tərəfdən də daxildə hakimiyyət çəkişməsi 1992-ci ilin iyununda hakimiyyətə gəlmiş qüvvələri bir ildən sonra hakimiyyətdən saldı. Xalq özü saldı. Ümumli liderin şəxsiyyəti, onun özünəməxsus siyasi idarə etmə qabiliyyəti, qətiyyəti, uzaq görənliyi böhrana son qoydu. Xalqımız Azərbaycançılıq ideyaları ətrafında birləşdi. Ümumli liderin müdrikliyi və qətiyyəti sayəsində Azərbaycanda vətəndaş qarşıdurmasına bir dəfəlik son qoyuldu. Ölkəmiz xaosdan, siyasi çəkişmələrdən, sosial-iqtisadi böhrandan xilas oldu. Azərbaycan müstəqil, demokratik, hüquqi və dünyavi dövlət kimi inkişaf etməyə başladı. Problemlər mərhələlərlə həll olundu. Siyasi sabitlik yarandı. 15 iyun müasir Azərbaycan dövlətinin tarixinə Milli Qurtuluş Günü kimi daxil oldu. Sonralar ölkənin ali qanunvericilik orqanı xalqın ən müxtəlif təbəqələrinin arzu və isteklərini nəzərə alaraq Ulu Öndər Heydər Əliyevin hakimiyyətə qayıtdığı 15 iyun gününü əbədiləşdirdi. 15 iyun Qurtuluş Günü Azərbaycan Milli Məclisinin qərarı ilə 1997-ci ilin 27 iyununda rəsmiləşdirildi. Milli Məclisin həmin tarixi qərarında deyilir: Azərbaycan xalqının azadlığının, müstəqil dövlətçiliyin müqəddəratının həll etdiyi ən ağır günlərdə Heydər Əliyevin öz xalqının iradəsinə tabe olaraq ölkə rəhbərliyinə qayıtması əslində onun müstəqil Azərbaycan Respublikasını, Azərbaycan xalqını, milli azadlıq hərəkatında qazanılmış tarixi nailiyyətləri məhv olmaqdan xilas etmək kimi çox çətin və şərəfli bir missiyanı könüllü olaraq öz üzərinə götürməsi idi. Bu sözün əsl mənasında ömrümün qalan hissəsini də xalqıma qurban verirəm deyib meydana atılan böyük ürəkli vətən oğlunun öz xalqı, öz vətəni qarşısında misilsiz fədakarlığı idi. 15 iyun günü təntənə ilə qeyd edilir və Azərbaycan dövlətinin qurtuluşunun başlanğıcı kimi dəyərləndirilir.
illərdə ümumi liderimizin həyata keçirdiyi şərəfli xilaskarlıq missiyası xalqımızın və bütün dünyanın gözü qarşısında cərəyan etdi. Azərbaycan məhv olmaq təhlükəsindən qurtularaq güclü bir dövlətə çevrildi. Bu illərdə Heydər Əliyevin gərgin zəhmət, əzm və siyasi iradəsi sayəsində reallaşdırdığı nəhəng işlər öz miqyasına görə insanı heyrətə gətirir. Bugün Azərbaycanda müstəqil dövlətçilik ənənələri formalaşdırılmışdır və şübhəsiz ki, bu mühüm nailiyyətin əldə edilməsində ümumi lider Heydər Əliyevin fədakar xidmətlərinin müstəsna əhəmiyyəti vardır. Onun siyasi xadim kimi yürütdüyü siyasətin başlıca qayəsi Azərbaycanın hər bir vətəndaşının təhlükəsizliyini qoruya biləcək qədər qüdrətli dövlətə çevrilməsi olub. Bugün Azərbaycan Respublikasının prezidenti İlham Əliyev ümumi liderimizin siyasi kursuna sadiq qalaraq müstəqil ölkəmizi inanma gələcəyə doğru aparır. Bu yol Ulu Öndər Heydər Əliyevin müəyyənləşdirdiyi yoldur. Ümumi lider Heydər Əliyev vaxtı ilə müdrikcəsinə demişdir. Heç bir qüvvə Azərbaycanın müstəqilliyini əlindən ala bilməz. Bundan sonra heç bir qüvvə Azərbaycan dövlətçiliyini məhv edə bilməz. Bu inam, bu qətiyyət Qurtuluş gününün mənası və verdiyi ibrət dərsləridir. Bu onu göstərir ki, nə qədər Azərbaycan var, Heydər Əliyev də olacaq. Onun ideya və əməlləri yaşayacaq. Bizi daim doğru yolla irəliyə aparacaqdır. Heydər Əliyevin yenilməz iradəsi, uzaq görənliyi, fədakarlığı ona bütün dünya Azərbaycanlılarının lideri etdi. Ömür yolu doğma vətənə xidmət nümunəsinə çevrildi. Müdrik siyasi və dövlət xadimi tariximizdə müstəqilliyimizin memarı və qurucusu oldu. Əziz dinləyicilərimiz, hər birimizə qarşıdan gələn yay tətilində bol-bol istirahatlar arzulayırıq. Növbəti tədris ilində daha böyük uğurlara imza atmaq diləyi ilə. Hələlik görüşənədək.